Kahramanmaraş'daki 7.7 magnitudalıq zəlzələdən sonra indiyə qədər ümumilikdə 1117 aftershock qeydə alınıb. Bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyindən bildirilib. Məlumata görə psixoloji yardım məqsədi ilə əraziyə 1502 nəfər və 145 nəqliyyat vasitəsi cəlb olunub. Xatırladaq ki, ən son məlumata əsasən fevralın 6-sında baş verən zəlzələdə 12873 insan vəfat edib, 62937 insansa yaralanıb.